Bu evvelden de görünürdü. Yani karanlık yollarla çifli pulları yuyan ve bileyle de milyonların sahibi olan bu şahs yalancı vatanperverdi şuarlar altında bölgeye geldi ve indi de eğer baş tutarsa vazife təyinatına gelip çıkması onu gösterecekti ki hem Rusya'nın hem de bazı qərb dövlətlərin təsiriyle Qarabağ problemi yeniden siyasi gündeme çıxarılır ve bu siyasi gündem bütünlükdə bölgede sülh yaratma proseslerine müəyyən engeller yarada bilər. Ben ona göre müəyyən engeller deyirəm ki ermənilərin könlündən 100 fikir geçsə de bu fikri reallaşdırmaq onlara nəsib olmayacak ve Azərbaycan bütün təxribatların karşısını ala biləcək. İndi bu şəxsin hakimiyyət pilləsinə gətirilməsi və siyasi hakimiyyət vəzifəsini ona tapşırılması onu göstərir ki milyonların sahibi olan az qala Ağ Evin sanksiya siyasına düşməyə namizəd olan bu şəxs və dələduzluğu ilə ad çıxarmış bu şəxs yəqin ki, həm öz milyonlarını qoyacaq, həm də bu bölgədə müəyyən maliyyə əməliyyatları üçün də və yaxud da ki, maliyyə yatırımları üçün də meydan açmağa cəhd göstərəcəkdir. Məncə, onun niyyətləri gözündə qalacaq. Çünki o, necə deyərlər, ayağa qalxıb vəzifəsinin yerinə yetirməyə başlayarkən və yaxud da ki, ermənilərin niyyət tutduğu məsələləri həyata keçirməyə çalışdığı bir məqamda artıq yəqin ki, bölgədə sülh müqaviləsi imzalanacaq. Qarabağda orada yaşayan separatçı ermənilər də Azərbaycan ərazisinin ayrılmaz tərkib hissəsi kimi tanınacaqdır. İşlərin gedişi bu yöndədir və Vardanyan deyilən şəxsin məncə siyasi ömrü o qədər də uzun olmayacaq və ürəyində tutduğu arzuların hamısı puç olub gedəcəkdir.